İmkanlı insanların sağlam ömür müddəti kasıb insanlara nisbətən orta hesabla 9 il artıqdır. Fed.az xəbər verir ki, bu barədə Britaniya və Amerika Birləşmiş Ştatları alimlərinin tədqiqatında məlum olub. 10 il davam edən tədqiqatlarda həyat səviyyəsi, rifahalı, sağlamlıq və onun insanların həyatında təsiri araşdırılıb. Nəticədə məlum olub ki, 50 yaşdan sonra ən varlı kişilər orta hesabla daha 31 il yaşayırlar. Ən kasıb təbəqələrdə aid olanlarda isə kişinin ömrü 50 yaşdan sonra orta hesabla 22-23 il davam edir. İmkanlı qadınlar isə 50 yaşdan sonra orta hesabla daha 33 il yaşayırlar. Kasıb qadınlarda isə bu müddət 24-24.6 il arasındadır. Başqa sözlə, hər iki halda kasıb və varlılar arasındakı ömür müddəti fərqi 9 il təşkil edir.